Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşları dövlətimizin, xalqımızın təhlükəsizliyini təmin etmək kimi şərəfli missiyanı yüksək peşəkarlıqla yerinə yetirir. Bugün Dövlət Təhlükəsizliyi Xidmətinin yaradılmasından 105 il ötür. Ulu Öndər Heydər Əliyevin imzaladığı sərəncamla 1997-ci ildən təqvimdə 28 mart tarixi Azərbaycan Milli Təhlükəsizlik Orqanları əməkdaşlarının peşə bayramı günü kimi qeyd edilir. Özəl gününüz mübarək. 1919-cu ildə cəmi 28 əməkdaşla yaradılan Kəşfiyyat və Əks Kəşfiyyat Bölməsi Hərbi Nazirliyin tərkibində fəaliyyət göstərirdi. 1920-ci ildə Azərbaycan Xalq Cümhuriyyətinin süqutu ilə həmin dövrün rəhbərləri, hərbçiləri və təhlükəsizlik orqanlarının əməkdaşları Bolşevik Şura hökumətinin dəhşətli fiziki repressiyasına məruz qalır. İl 1967. Dövlət Təhlükəsizlik Komitəsində yeni eranın başlanğıcı oldu. Çünki uzun fasilədən sonra ilk dəfə bir Azərbaycanlı Azərbaycan SSR Nazirlər Soveti yanında Dövlət Təhlükəsizlik Komitəsinin sədri təyin olundu. Həmin şəxs ümummilli lider Heydər Əliyev idi. Ulu Öndərin bu orqandakı fəaliyyəti əslində 1940-cı illərdə başlamışdı. Bu illər ərzində yüksək peşəkarlıqla ixtisaslaşmış və nəticədə bu vəzifəyə yüksəlmişdi. Dövlət Təhlükəsizlik Komitəsində ilk Azərbaycanlı general olan dahi şəxsiyyətin uzaq görən və məqsəd yönlü fəaliyyəti nəticəsində təhlükəsizlik orqanlarında milli kadrların hazırlanması və irəli çəkilməsinə geniş yer verildi. Heydər Əliyevin fəaliyyət istiqamətlərindən biri də ermənilərin və ermənipərəst qüvvələrin separatçı fəaliyyətinə qarşı yönəlmişdi. 50-ci illər Ulu Öndərin dövrü, saflaşdırma dövrü var, belə bir dövrü deyirlər. Yəni Heydər Əliyev artıq rəhbərlik elədiyi bölmədə, şöbədə baxdı ki, kifayət qədər təsadüfi insanlar sənədləri əsasən, arxiv materialları əsasən bunların hamısını görmüşdü. Ona görə də ilk olaraq başladı özünün rəhbərlik elədiyi bölmədən, sonra şöbədən. Hətta deyir, rəhbərlik nazir müavini çağırdı ki, bəs cavan oğlan, sən neynirsən? Deyir, mən onu başa saldım ki, bu insanlar kifayət qədər cinayət törədiblər. Onlar burdan qovulmalıdır. O zaman təhlükəsizlik orqanlarında çalışan savadlı Azərbaycan gənclərin inkişaf etmələrinə, irəli çəkilmələrinə şərait yaradılmırdı. Necə ki, gənc əskərlərimizin inşaat batalyonlarına göndərilməsi ilə razılaşmayan Ulu Öndər Heydər Əliyev, burada da yerli kadrların yetişmələri məqsədi ilə onları müxtəlif kurslara Sovet İttifaqının ən yaxşı məktəblərinə göndərirdi. Milliləşməklə yanaşı eyni zamanda bu kadr siyasəti başladı. Yəni həmin dövrdən Azərbaycanlıların vəzifədir irəli çəkilməsi. Və eyni zamanda sonra artıq yuxarı vəzifələrə gəldikcə Azərbaycanlı gənclərin seçilməsi və keçmiş SSR-nin sülh təyinatlı məktəblərinə göndərilməsi. Hər il Azərbaycandan məhz Ulu Öndərin dəstəyi ilə, tapşırığı ilə hər il Azərbaycandan kifayət qədər Azərbaycanlı uşaqlar keçmiş SSR-nin müxtəlif məktəblərinə göndərildilər ki, bunlar bir kamil təhsil olsunlar. Böyük Ermənistan xülyası ilə yaşayan ermənilər 1980-ci ilin əvvəllərindən başlamışdılar məqsədlərini reallaşdırmağa. Xan kəndində bir agent əldə eləmişdim. Cavan adam idi, ali təhsil idi. Onda da yavaş-yavaş bizə məlumatlar gəlirdi. Bu mənə dedi ki, Ermənistandan 3 nəfər gəliblər bura. Xan kəndinə. Mən deyirəm ki, gəliblər ya, şeydə də qonaq deyir. Yox, onlar gəliblər, siyahı tutublar və siyahıda şey, qol çəkdirirlər ki, biz Azərbaycanın tərkibindən çıxmağa razıyıq. Xan kəndində yaşayan ermənilərdən bunlar sorğu aparırlar və özü sorğudan başqa qol çəkdirirlər ki, biz razıyıq. O dövrdə təhlükəsizlik orqanının əməkdaşları təxribatların qarşısını almağa çalışsalar da, qarşılarında böyük bir maniya var idi. Moskva. Üstündən bir ay keçdi, gəldim rəzənim, rəz, nə oldu bu vəzbil? Dedi, zəyin vurmuşdu, Moskvaya məruz edib ki, Moskva deyib ki, əşi, bu şeylər də olar, nə siz fikir verirsiniz, də indi bir kimsə gəlib, nə edin? Bu idi reaksiya, qızım. Nə reaksiya ola bilər?
Xalqın israrlı tələbi və təkidi ilə yenidən hakimiyyətə qayıdan Heydər Əliyev təhlükəsizlik və hüquq mühafizə orqanlarının qarşısında qoyduğu tələblər nəticəsində müstəqilliyimizə və dövlətçiliyimizə qarşı yönəlmiş qəsdlər, terror aktlarının və digər ağır cinayətlərin qarşısının alınması istiqamətində əsaslı işlər görüldü. 1994-1997-ci illərdə 7 dövlət çevrilişi cəhdinin qarşısı alındı, 5 cəhd hazırlıq mərhələsində lokallaşdırıldı, terror təxribat törətmək istəyən onlarca şəxs və qrup vaxtında zərərsizləşdirildi. Ulu Öndərin layiqli davamçısı, ata vəsiyyətini yerinə yetirən Müzəffər Ali Başkomandan Prezident İlham Əliyev müasir Azərbaycanın yeni, şanlı tarixinə imzasını atdı. İstər 44 günlük vətən müharibəmizin, istərsə də 24 saatdan da az bir müddət həyata keçirilən antiterror tədbirlərinin adını qızıl hərflərlə Azərbaycan tarixinə yazılmasında Dövlət Təhlükəsizlik Xidmətinin əməkdaşlarının böyük rolu, əvəzsiz əməyi var. Xüsusi taktikalarla, ağlasılmaz gedişlərlə düşməni mat etdilər. Kimliyinizdən xəbərsiz, üzünüzü görməsək də, səsinizi eşitməsək də, haqqınızda bir reallığı bilirik. Hər biriniz Azərbaycan xalqının qəhrəmanısınız. Gizli qəhrəmanlarımız, peşə bayramınız mübarək. Şəlalə Ağaşirinova, Mirəsul Cəfərov, Elvin Muradov, Rahil Bəhulzadə, ATV Xəbər.